Elçi bəy o vaxtı Azərbaycana keyfiyyətsiz taxıl gəlmişdi. Ona təzə taxıldan çörək alanda yeməmişdi ki, xalqın yediyindən yiyəcəm. Bu tarixi faktı bizim Pənah bəydən sonra. Amma bu adam cəmaat acından evdə ölür, çörək tammır, gedib toyda qol açıb oynayır və bu ədalətsizliyinə, bu haqsızlığına görə öz partiyasından qovulur. Durub deyir ki, kalibrimiz Yəni bilir. Seyir Nisan Razıyam, dedi, mənim dedi. kalibrimlə Seyir Səhavuş Nisan müəllimin dedi. kalibri bir ola bilməz. Mənlə Səhavuş bilir istəyir. Mənlə Səhavuş Yaxşı Nuruzov dedin, kalibri, doktor. yox cümləmi qutarım, sonra siz Yekunlaşdırdın müdafiə da, edersiniz. Yekunlaşdır. Mənlə Səhavuş, niyə yekunlaşdırdın? Sən Ama bəyəndən ben danışırsan da. Ay, size cevap vermirəm. Elman Bey, sizin rəhbərliyə cevap verirəm. Əgər mən Səhavuş Novruzovla eyni ki, yenə də rəhbərdir, komitə rəhbərdir, siz də millət vəkilisiniz, siz də rəhbərinizdir. Sizin subordinasiyadan xəbəriniz yoxdur. Mən o partiyada, o komitədə deyiləm. Mən Səhavuş Novruzovla eyni kalibrdə olsam, mən siyasətdən gedərəm. Yazıq deyəm mən onunla eyni kalibrdə olsam. Bir şey söyləyeyim, bak, Səhavuş